Yalçın Ordu sunar. Tebrik ederim. Eşk olsun Azerbaycan ordusuna, yaşasın Azerbaycan. İrəli əskərim irəli, Qarabağ adlı bir zəfəri, bu gözəl müjdəni xəbəri millətinə bəxş et. Gözləyirik sizdən zəfəri, titrət hər şey göstər hünəri, ey Polat mübariz əskəri, düşmənini məhv et. Yüz zəfərlə şəhid qanını, yerlə bir et düşmən canını, bu gün Ali başkomandanını, zəfər çal sevindi. Bizim qələbə Allah şahid, hər kəs bu gün olsun cahid, sənə baxır kənardan hər şəhid, zəfər çal sevindi. Hörmətli tamaşaçılar, diqqətinizdə çatdıraq, Füzulinin 4 kəndi və Cəbrailin isə 2 kəndi işğaldan azad edilir. İrəli əskərim, irəli, Qarabağ adlı bir zəfəri, bu gözəl müjdəni xəbəri millətinə bəxş et. Gözləyirik sizdən zəfəri, titrət hər şey göstər hünəri, ey Polat mübariz əskəri, düşmənini məhv et. İrəli əskərim, irəli, Qarabağ adlı bir zəfəri, bu gözəl müjdəni xəbəri millətinə bəxş et. Gözləyirik sizdən zəfəri, titrət hər şey göstər hünəri, ey Polat mübariz əskəri, düşmənini məhv et. Sir.
şəhərimiz zəfərlə açılar Yollarınızda şəfəq saçılar Necə arandı analar bacılar Zəfər çalsı bindi Qələbə üçün yetişib bir zaman Mənfur düşmənə vermə aman Söz verib Ali baş komandan Zəfər çalsı bindi İrəli əskərim irəli Qarabağ adlı bir zəfəri Bu gözəl müştəri xəbəri Millətinə bəxş et Gözləyirik sizdən zəfəri Titrət hər şey göstər hünəri Ey Polat mübariz əskəri Düşmənini məhv et İrəli əskərim irəli Qarabağ adlı bir zəfəri Bu gözəl müştəri xəbəri Millətinə bəxş et Gözləyirik sizdən zəfəri Titrət hər şey göstər hünəri Ey Polat mübariz əskəri Düşmənini məhv et
vətənə. Onun hər qarışı əzizdir mənə. Mən şəhid olsam da ağlama ana. Canım fəda olsun Azərbaycana. Mən şəhid olsam da ağlama ana. Canım fəda olsun Azərbaycana. Qeyrət və qurban ey vətən oğlu. Haydi qoç igidlər, haydi irəli. Qələbə əzmilə döyüşə doğru. Haydi qoç igidlər, haydi irəli. Qələbə əzmilə döyüşə doğru. Haydi qoç igidlər, haydi irəli. Haydi irəli, haydi irəli. Cismim için vətən olan torpağına,
canım kurban, Azerbaycan torpağına canım kurban, Azerbaycan. Başım üstte mağrur mağrur dalgalanan bayrağına canım kurban, Azerbaycan. Ruhuma can, cismim için vatan olan torpağına canım kurban, Azerbaycan. Ruhuma can, cismim için vatan olan. Valideynlerinin, yakınlarının, kohumlarının, kardeşlerinin yanına kaydettik. Bu günleri bütün şehitlerimizin karşısında baş eğdik. Bu günleri bütün askerlerimize minnettarız. Bizim bu günümüzün sağlığına, bu günümüzün güzelliğine sağlık. Allah bütün babaları korusun. Allah askerlerinde gelenlerin de yolun açık edecek. Bu günleri kent cemaatine minnettarız. Böyle güzel tezeneyle evin balanı karşıladı, onu böyle bakıp özgürlerdi. Özgürlerdi. Uzaklarında da Allah hamdan razı olsun. Bu merasime gelenlerden razı olsun. Biz de dünyada bu meclise gelenleri salamaya, sevincini bizimle bölenleri salamaya. Ucalardan uca olan, kocalardan koca olan, bak bir zaman iken aksakalı koca olan erenleri, oğlanları salamaya. Kaz kendini, söz kendini, çörek kendini, kuz kendini, oğul kendini, kız kendini bilenleri salamaya. Bu meclise bugün bugün gelenleri salamaya. O tayları, bu tayları, vakti geçmiş toy doğusuz sarayları, vakti geçmiş subayları bilenleri salamaya. Bu meclise bugün bugün gelenleri salamaya. O gün olsun ki bu cemiyetin sayı daha da genişlensin. Allah Teala bu hesaplarda bu masaları sayıp daha da genişlensin. Evrim balya böyle güzel korhane kurulsun. Çok sağ olun. Allah size
işleyen kimi tərtər ve sıxılcam istiqamətində yağın düşmənin buluşunu torpaqlarımızın azad olmasında onun da bir payı var. Bu münasibəti və məqələmə münasibətlə bütün Azərbaycan xalqını yüksək təbrik edirəm. Başda Ali Başkomandanımız olmaqla şanlı ordumuz, müzəffər ordumuz torpaqlarımızı yağın düşmənin altından xilas edəcək. Əlbəttə ki, bizim hərbçilərimizin müharibəyə gidərkən bir amazı var idi. Ya şəhid olmaq, ya qazi olmaq, ya qalib olmaq. Düzdür, şəhidlərimiz də var, qazilərimiz də var. Amma ki, bu günləri biz bir xalq olaraq, alnı açıq, üzü ağ, dünya ölkələri sırasında üzümüzü, başımızı dik tutan bir ölkə kimi var bu günlə. Mən buna görə də şəhidlərimizə, qazilərimizə öz dərin minnətdarım təşəkkürümü bildirirəm. Şəhid valideynlərin qarşısında baş əyirəm. Şəhidlərin müqəddəs ruhu qarşısında baş əyirəm. Allah onları qəni qədər rəhmət eləsin. Müslümanlarda yaran qardaşlarımız var, qazilərimiz var. Onlar müalicə alırlar. Allah onlara şifa versin. Tezliklər evlərinə qayıtsın. Mən də qardaşım bir bu günləri qazidir. Mən bir qazi başçı olaraq öz qardaşıma fəxr edirəm. Mən fəxr edirəm ki, vətən uğrunda canını fəda etməyə hazır olan mənim böyük bir qardaşım var. Qardaşıma isə nə həmçə fəxr edəmişəm, bu gün də fəxr edirəm. Sən fəxr nəsi qardaşlar? İtkinlərimiz var. İtkinlərimiz var. O zaman biz uza sanırım yol açsın, itkinlərimiz də qaçırsın. Valideynlərin gözləri arxasında qalmasın. Sağ qalan hərbçilərimizə də mən Allahdan uzun ömür, can sağlığı, ailə sadəqi arzulayıram. Çox sağ olsunlar ki, onlar 44 gün ərzində həm bizi, həm də vətənimiz olan ana Azərbaycanımızı qorudular. Çox sağ olsunlar. Zəmin əbazi, gözləriniz aydın olsun. Evin qardaşımız həm ki, hoş gəlmişsən, həmçə günündə, şu gündə. O gün olsun ki, bütün hərbi xidmətdə olan əskərlərini sağ salamat qayıtsınlar, gəlsinlər. Zəminə ananın yaşadığı sevincini mən bütün əskər analara yaşamaq arzulayıram. Amin. Elşin qardaşım, hoş gəlmişsən bir daha, gözləriniz aydın olsun. Allah əskərlərimizi qorusun. Çox sağ olun. Bağlayan bu yurda mən bu vətənə Onun hər qarışı əzizdir mənə Mən şəhid olsam da ağlama ana Canım fəda olsun Azərbaycana Mən şəhid olsam da ağlama ana Canım fəda olsun Azərbaycana Qeyrət və qurban ey vətən oğlu Haydı qoç igidlər, haydı irəli Qələbə əzmi ilə döyüşə doğru Haydı qoç igidlər, haydı irəli Qələbə əzmi ilə döyüşə doğru Haydı qoç igidlər, haydı irəli Haydı irəli, haydı irəli, haydı irəli.